Bugün də sizin huzurunuza gəlmişəm. Bugün də sizin xidmətinizə gəlmişəm. Mən hamınızın mənə etdiklərinizə görə, hamınızın mənə verdiyiniz səslərə görə, məni millət vəkili etdiyinizə görə hamınıza minnətdaram. Mən məhəlləmizin problemləri var. Çoxlu bu küçədə problemlər var. Nələr var? Bunların hamısını sizlə dəfələrlə müzakirə etmişik və hər probleminizdə, hətta marşrutunuzu belə buradan qovanda, bura qalxan küçələr nə gündə olanda həmişə yanınızda olmuşam. Yenə də yanınızdayam. Məhəlləmizin küçələrinin problemlərini bilirəm, binaların problemini bilirəm, lift problemini, bəzilərin damının damasını, evlərin damının və ərazidə baş verən hər bir şeyi. Kifayət qədər ciddi problemlər bu 4 ildə yaranıb. Mənim olmadığım 4 il müddətində biraz biz bir-birimizdən uzaq düşmüşük, biraz yiyəsiz qalıb. Bu xalq səs verəcəksə, qutudan çıxacaqsa, səsimizə sahib olmağı da bacaracaq. Biz səs verəcəyik, indi o oca sizi gedir. Gerisi mənlikdir, gerisi seçicilərimi, hamısı. İnşallah biz o qərargahda 9 fevralda səs vermədən sonra hamımız bir yerdə indi necə danışırıqsa onda da bir-birimizi təbrik edəcəyik. Çünki bu seçicinin qarşısında, bu səsin qarşısında kimsə dayana bilməyəcək, buna arxayın olun. Hamınız mənim doğmalarımsınız, əzizlərimsiniz. Azərbaycan üçün çalışırıq, vətən üçün çalışırıq, millətimiz, dövlətimiz üçün çalışırıq. Ən başlıcası, ömrünü bu millətə sərf etmiş, həyatını bu millətə sərf etmiş yaşlı nəsil və gələcək nəsil üçün çalışırıq. O körpələrimiz üçün çalışırıq. O körpələrimizin hamısının haqqının verilməsi üçün, o körpələrimizin hamısının sizsiz, bizsiz gözünü dövlətə, artıq bizim hər birimizə yox, dövlətə dikərək güvənli yaşaması üçün nəyim var, canımda nə can var, o millətim üçün, o dövlətim üçün vuruşacağım, hamısının da haqqını qorumaq üçün istiqamətində çalışacağım. Ən başlıca. Önderin güzel bir deyimi var. Deyir, halka hizmet edirlər, halka efendili yetmirlər. Siz bize hizmet etmekle bizim efendi kimi gözümüzde, gönlümüzde ucalmasınız. Var olasınız. Bu benim borcumdur. Bu benim borcum. Sağ olun. Hamınızı bağrıma basıram. Siz benim analarım, bacılarım, kardeşlerim, aksakallarım, ata analarımsınız. Hamınızı bağrıma basıram. Sağ olun. Balalar naminə bu millət üçün, bu dövlət üçün vuruşacağıq, çalışacağıq. Sağ olun. Gecəniz xeyrə qalsın. Sağ olun. Siz parlament seçkilərində iştirak edəsiniz? Bəli, bəli. Namizədsiniz kimdir? Kimə səs verəsiniz? İqbal. İqbal bəy. Tolka İqbal. Bəs ötən seçkilərdə, bundan öncəki seçkilərdə necə iştirak etmişsinizmi? İştirak elədik, heç üzünü də görmədik. Buna səs vermişdi. Yox, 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 arada gəlmişdi. Burası sən olmamışsa. Ay, kim? Gəlir, gəlir. Kim? Kim gəlir? Arası Əlizadə olub da bundan əvvəl. Ay, sən, ona səs vermişdi. Xeyr, xeyr, ona vermişdi. Arası tanımır, bilmirsin. Arası eşitdik. Ancaq nə üzünü gördük, nə bir şey. Əşi, görməmsin o keçibə, indi. Mən əsas bu İqbal lazımdır bizə. Bütün buradakı yaşayan sakinlər hamısı İqbal istəyir. Hər ey, hamısı İqbal istəyir. Bəli, ona görə yoxdur ki, oğlum gəlib buraya. Ümumiyyətlə, biz elə onun arzusundayıq. Birinci bax. Arzusundayıq, bisetka edir, uşaqlar şərait yaradır. Avtobusa qədər çəkdir. Avtobusa qədər çəkdir İqbal. Sonradan açmiyyət elədilər, yenə də xahiş elədim, cəmaatın dilindən dedim. Bir o, bir də ki, artıq dərəcədə xahiş eləyirəm, burada bir xeyir-şər yeri düzəlsin. Mütləq. O, o anda daca turbaya qədər bastırmışdıq biz. Sonradan götürüb bu kaçililləri da şey elədilər, o turbalar elə o vaxtdan biz bastırmışdıq. Yenə də baxma, hamısı fəhlə adamdır, kəsib məhəllədir, Allah kömək olsun. Yolları bir əl gəzdirsinlər, çətinliklərdə köməkləyiləri olur. Üstünü əl gəzdirsinlər, şərait yaratsınlar cəmaat üçün, belə olmaz. Vaxtında yaradı bu, bunlar hamısı onun sörtöküncüsüdür. Kim bir dənə şey eləyib, heç kim heç nə eləməyib. Yox, yox, İqbal istəyir. Beşətqaları düzəltdi, yeri asfaltdadı, avtobus düzəltdi. Işıqları zadı, hamısını o elədi. Allah razı olsun. Allah razı olsun. Obrusular gəlib heç nə eləmirlər.